İnsan kimdir? Özünə bu sualı verə bilərsənmi? Mən kiməm? Sıfır. Heç nə. İnsanın heç bir dəyəri yoxdur. Heç bir dəyəri. Mən başqaları ilə müqayisədə heç nəyəm. Dəyər isə yalnız Allaha məxsusdur. Düşün ki, sən heç bir dəyəri olmayan birini, hansısa məşhur bir şəxsi görməyə çox həyəcanlanır, can atırsan. Cənnət və cəhənnəmi isə insan idarə etmir. Sənin yaxşılığını, pisliyini, xoşbəxtliyini kimsə idarə etmir. Qəbir həyatında yaşayacaqlarını insan özü idarə etmir. Cənnətə gedib getməyəcəyini də insan özü idarə etmir. Bütün bunlar yalnız və yalnız aləmlərin Rəbbi olan Allahın idarəsi altındadır. Belə olan halda hələ də o məşhurları görmək üçün həyəcanlısanmı? Axı kimdir ki o? Heç nə. Bəs gündə 5 dəfə Allah Təalanı görməyə daha çox can atmayacaqsanmı? Öz yaradıcınla sübh namazında görüşməyə, ünsiyyət qurmağa tələsməyəcəksənmi? Necə ki konsertə, futbola və ya bu kimi yerlərə 5 saat öncədən gedirsən, eləcə də məscidə 5 dəqiqə öncədən gedə bilmərsənmi? Allaha qarşı etməli olduqlarımızla müqayisədə bizlər heç nəyik. Müqayisəsi belə mümkün deyil. Axı kiməm mən? Əgər həqiqətən də fədakarlıq etmək istəyirsənsə, sübh namazında Rəbbinlə görüş üçün qalxmalısan. Bu halda sən qalib ola bilərsən. Lakin sən hansısa bir görüşə, yarışa, oyuna, konsertə, toya gedib bir neçə saat orada oturursansa və namaza yetişə bilmirsənsə, sən itirdin deməkdir bu. Sən hər şeyini itirdin. Allah bizləri əff etsin. Bu söylənməsi gərəkən bir gerçəkdir. Necə ki Allah Rasulu sallallahu aleyhi və səlləm demişdir, acı olsa belə doğruları söyləyin. Məğrib namazını qaçırdınsa, vallahi hər şeyini itirdin deməkdir. Əgər biri səndən bu şeylərin hansının önəmli olduğunu soruşacaq olsa, nə cavab verərdin? Allah Teala önəmlidir, yoxsa hansısa bir məşhur mu? Hansısa dostların, yaxınların mı? Hansısa önəmli bir hadisə mi? Əslində bu sualın özü belə təhqirdir. Çünki müqayisəsi əsla mümkün deyil. Bu ikisini əsla bir cümlədə bir araya gətirə bilmərsən. Allah bizlərə əzmkarlıq nəsib etsin. Nəsə bir şeylər öyrənmək istədiyində bunu Allah rızası üçün etməyin lazımdır. Bir-birinizə Allahın rızası üçün hörmət göstərməniz lazımdır. Məqsədiniz daim Allahın razılığını qazanmaq olsun. Özünüzə kömək edin. Yaradanınıza doğru getməklə özünüzə kömək edin. Kömək edin ki, bir gün ölüb də qəbir həyatınıza başlayanda müvəffəq olmuş kimsələrdən olasız və cənnətə qovuşasız. O cənnət ki, genişliyi göylər və yer qədərdir. Çalış ki, bu sənin də cənnətin olsun. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.